Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Hörmətli izləyicilər, bura Sabunçu rayonu 22 saylı tam orta məktəbin idman zalıdır. Zalda dəhşətli soyuq olmağı ilə bərabər, bax, görürsünüz, dam örtüyü yaxşı qurulmadığından, dam örtüyünün arası açıq olduğundan zal bütün yağış suyunun içindədir. Bugün dekabr ayının 29-udur, həftənin şənbə günüdür. Bax, görürsünüz, zal nə vəziyyətdədir, nə gündədir, damır. Çöldə olan yağış, demək olar ki, hamısı zalın içindədir. Baxın görək, belə zalda idman dərsi keçmək olarmı? Siz özünüz, övladlarınızı belə zalda idman dərsinə buraxardınızmı? İcazə verərdinizmi? Dam örtüyü görürsünüz ki, alt çorlu nakat deyirlər, o yoxdur. Bir dənə dəmir örtüydü, onun da aralarından su buraxır. Zalın polunun kraskasının rənginin olmamağına baxmayaraq, olmamağı ilə bərabər o belə damırsa. Pis gündədir, pis vəziyyətdədir. Baxın, bu çöldən gələn yağışın fəsadlarıdır. İdman zalının keyfiyyətsiz, təmirsiz və bərbat olmağının nəticəsidir. Baxın, bu bizim idman zalımızdır. İlham, bura bizim məktəbimizdir. Burada onun tuvalətidir. Tuvalətidir. Tuvalətə belə bir kamera qoyurlar. Bu hüquqla necə təzimlənir? Bir daha ona rəy verir də. Məktəbin tuvalətinə kamera qoyurlar. Bu nə dərəcədə düzgündür? Bu hüquq pozuntusudur, yoxsa yox. Bir dənə zəhmət olmasa buna bir dənə rəy verdi. 22 nömrəli məktəbin tuvalətinə kamera qoyublar.